Azərbaycanda yeni dərə düzlüzlük forması meydana olub. Bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Belə ki, Telegram sosial şəbəkəsində insanlara mesaj göndərilir və guya səs toplamaq adı ilə aldadırlar. Həmin mesajlarda isə "Mənə kömək edə bilərsən" başlıqlı xüsusi keçid linki yerləşdirilir və bu link vasitəsilə insanların şəxsi məlumatları oğurlanır süperli linklərə daxil olmasınlar. Belə ki, həmin linklərə daxil olduqda şəxsi aid olan özəl məlumatlar ələ keçirilir. Bu kimi neqativ halların qarşısını almaq məqsədi ilə polis əməkdaşları tərəfindən daxil olmuş məlumat əsasında əməliyyat-texniki, əməliyyat axtarış və əməliyyat istintaq tədbirləri görülməklə hal araşdırılır və qanun müvafiq şəkildə təmin olunur. Bu cür linklərə qəbul etməmək üçün sadəcə ayarlara girib ə nə məlum ə, kontaktlardan ə, zəng və SMS-ləri bağlamaqca məsləhət görürdüm. Phishinglər son intellektivı yaraddılar və spam kimi göndərilir. Ola bilsin ki, sizin kart məlumatınız gətirdim və ya şəxsi bir şəkildir. Hansı məlumat telefonda götürülür və ə, sizə qarşı istifadə olunur. Mütəxəssislər bildirirlər ki, bu cür naməlum mesajları alan şəxslər linklərə daxil olmamalı və məsələ ilə bağlı hüquq mühafizə orqanlarına müraciət etməlidirlər.